Şərqin kiçik möcüzəsi adlanır bu çiçək. Bahalı və nadir ədviyyatlardan sayılan zəfəran həm də müalicəvidir və ən əsası xörəklərimizin əksəriyyətində istifadə olunur. Maraqlıdır, plov, piti və şirniyyatların əvəzsiz ingredienti olan zəfəran bu mövsüm dükan bazarda neçəyə satılır? Onun bir ağacından iki yarpaq dərilir. Ona görə o çox bahalıdır. Onun 15-ə var, 12-yə var, yəni qramaya bəli. O çünki onun az miqdarda gəlir. Bu 2 qram yarımdır. 30-a da veririk. Yəni çox alıcılar istəyəndə yəni biraz aşağı düşürük. Amma bax görürsüz ki, hələ bu qulluğun içindədir. İynə bilərsiniz yəni ki. Amma bunun 1 qramı beləncinə 1 qramı bunlar 12-15 manatadır. Ədvələrin ən gözü, ən şahı zəfərandır. İndi əsl yığım vaxtıdır. Deyirlər günəşi görmədən açmaz və dərmək vaxtı keçdisə dadı olmaz. Atababadan bizdə olub bu. Kimin torpağı var, yadıya kimi saxlayıb həyətində ki, xorəklərimizə zədə işləyəcək, çox xəstəliklərə xeyri var. Həyat günəşdədir. Günəş olduğu açır. Günəş olmadığı küçül vəziyyətdə diyardır. Günəşi sevir. Vaxtı çatdı, 5 gün, 10 gün ola bilsin, tez çıxsa olur yağışlardan asılı. Yağışlar sentyabr ayında yağışlar olsa, vaxtından da 5 gün 10 gün tez çıxır. Zəfəranı bahalı edən onun telləridir. Ətir yağları ilə zəngin olan zəfəran tellərinin 10 qramı 1 kilogram çiçəkdən alınır. Buna umumi gül deyirlər. Bunun adı güldür. Ardından sonra ləçəkləri vacib deyil, ləçəklərindən də istifadə edən var. Acaba bunun əsas telini çıxartırsan, va bu tel. 1 kilo gül, ondan 10 qram yaş tel çıxır. Onu da qurdanda alır 1 qram. Deməli 1 kilo güldən 1 qram quru tel cövhəri qalır, əsas cövhəri. Zəfəran yarısı samasvalla. Kilo mənim neçəyə, o zəfəran deyir ki. Sarısı var, tökərsə xorəkə, saraldar xorəkə. Ancaq nə onun ətri var, nə xeyri var. Bu həm zəhmət tələb edir. Zəhmət tələb edən şeydir. Həm də həddən artıq az ələ gələn şeydir. Standart qiymət ola bilməz bunda. Bu bazar məhsuldur. 10 manat eşitmişəm, indi bildirilmiş il 10 manat eşitmişəm. Burada dikətdə məsələn 6 manat, 7 manat. Xanımlarımız bacarır. Qurudmağını, arıtmağını. Qurusu neçə illərdir son qalır. Ürəyin birinci dərmanı budur. Zəfəran. Araşdırmalara görə zəfəranın ən yaxşısı Azərbaycanda becərilir. Çöllərin zərif qızı ilə bağlı daha bir sirr odur ki, tərkibində rəngləyici maddələr də var. Hələ qədimdən zəfərandan həm də təbii boyaq kimi istifadə olunub. Elə isə bu əvəzsiz bitkidən qədərində istifadə edərək faydasını görək.